Hər vaxtınız xeyir, mən Leyla Səməndər. İyunun 9-una olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 17-22, gündüz 25-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 760 mm civə sütununa enəcək. Nisbi rütubət gecə 65-75%, gündüz 40-50% olacaq. Azərbaycanın əksər rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz şimal və qərb rayonlarında ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli dolu düşəcəyi, şimşək çaxacağı ehtimalı var. Səhər və axşam bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 27-32 dərəcə isti. Dağlarda gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. Misi TV-də hava proqnozunu izlədiniz. Hava şəraitindən asılı olmayaraq gününüzün hər zaman xoş keçməsi diləyi ilə sağlıqla qalın.